Bunlar gedəndə Ağdamın çox yerini görürsən. Ağdamın mədəniyyətini, abidələrini bizə Ağdam işğal olunan gün icra hakimiyyətinin binasından yalnız əhalinin siyahısı qeyd olunmuş dəftəri götürüb çıxan icra nümayəndəsi Zülfü Qasımov izah edir. Bax, burada tribuna var idi. Bu tribunada əvvəlcə giriş söhbəti başlanırdı. Rayon rəhbərləri çıxış edirdi, düşürdülər, gəlirdilər. Buradan maşınlardan hamı imarətə. Qonşu rayonlardan da gələn oldu, kətlərdən başqa rayonlarda da gəlirdi. Və bir ənənə halda almış, hər ikisi, may ayının ikisi keçirilirdi. Və başlanğıc buradan, sonra imarətdə. Qarabağda mədəniyyətin musiqi, poeziya, memarlığın inkişaf eləməsi təsadüfi deyildi. Kiminsə bir adamın istək və arzusunun rəl gəlməmişdi. Bu, birincisi, Qarabağda yaşayan adamların hədsiz dərəcədə əməksevər, işgüzar olaraq maddi vəziyyətinin, iqtisadi vəziyyətinin yaxşı olması ilə bağlı idi. Adətən, Ali Müsəlman təbəqəsini təşkil edən bəylər çalışırdılar ki, təmsil elədiyi kəndlərdən bədahətən yaxşı söz deyən adamı, gözəl səsi olan, musiqi qabiliyyəti olan insanları dəvət eləsinlər və bunların ayrı-ayrı vaxtlarda, xüsusilə uzun qış gecələrində yarışları keçirlərdi və nəticədə də bu həm musiqinin, o cümlədən də instrumental musiqinin, muğamın inkişafına təkan verirdi, eyni zamanda ədəbiyyat, şeir inkişaf edirdi. Ağdamlılar hər il keçirilən Natəvan Qızlar gününə düz bir il hazırlaşırdı. Ağdamın əsas meydanında start götürən bayram Pənahəli xanın evinin qarşısında davam edirdi. Çünki bu yer onlar üçün olduqca əhəmiyyətli və rəmzi məna daşıyır. Təsadüfi deyildir ki, Pənahəli xan özü hələ vəfat etməmişdən qabaq vəsiyyət etmişdi ki, onu halal torpağı olan məhz bu ərazidə, indi biz əyləşdiyimiz bax, bu torpaqda dəfniləsinlər. Bunun başqa bir səbəbi də ondan bağlı idi ki, Pənahəli xanın vaxtı ilə atası İbrahim Xəlil ağanın da qəbri burada idi. Onların evi də burada olmuşdu və çox zamanda haqlı olaraq buranı bəzən də saray kimi deyə qiymətləndirirlər. Eyni zamanda onların bu halal mülkündə həm Pənahəli xan, həm də sonra onun övladları, nəvələri də bu torpaqda dəfn olunmuşdu. Siz necə də xoşbəxtsiniz. Xoşbəxtsiniz ki, sizin həyatınızdan da əziz qoruyub saxladığınız bir parça çörək artıq keçmişdən bu günə, bu dövrana ən əziz, ən qiymətli, ən müqəddəs xatirədir. Daha bir dağıdılan tarixi abidə isə Ağdam Çörək Muzeyidir. 25 noyabr 1983-cü ildə muzey ilk ziyarətçilərini qəbul edib. Muzeydə 2800-ə yaxın eksponat olub. Kompleksə karvansara da daxil idi. İndi isə muzeyin yerləşdiyi küçənin kanalizasiya boruları belə sökülüb aparılıb. İkinci Dünya Müharibəsi qəhrəmanlarının xatirəsinə ucaldılmış 41-45 abidəsi də artıq yoxdur. Bir zamanlar Şəhidlər Xiyabanının yaxınlığında ucaldılmış abidədən əsər əlamət qalmayıb. Burada da erməni faşizmi boş qalmış abidənin yerindən açıq aydın görünür. 30 il ərzində dağıdılmış abidələr, muzeylər, talan edilmiş qiymətli eksponatlar üçün Azərbaycan Mədəniyyət Nazirliyində uzun müddətdir ki, iş aparılır. Bu muzeylərin, inventar sənədlərinin heç biri bugün əlimizdə yoxdur. Bunlar da həmin muzeylərdə yandırılıb, ya məhv edilib, daşınıb və bu kontekstdə müəyyən bizim üçün çətinliklər yaranır və biz ictimaiyyəti bu prosesdə fəal olmağa çağırırıq. Çünki zamanında bu muzeyləri ziyarət etmiş insanlar, azbucan vətəndaşları müxtəlif Qarabağ ərazisi zəngin coğrafi imkanlara malikdir, mədəni imkanlara malikdir. O dövrlərdə işğal dövrünə kimi, yəni 92-93-cü illərə kimi orada çox sayılı səyahətlər olub. O səyahət dövrlərində muzeyləri ziyarət etmiş insanlar, o məkanları ziyarət etmiş insanlar da təbii ki, müəyyən şəkillər dura bilər, müəyyən faktlar ola bilər. Biz çox istəyərdik ki, bizim vətəndaşlarımızın arxivlərində olan bu məlumatları nazirliklə bölüşünür və hətta ictimaiyyətdə bu barədə müraciət də olunub. Bərpa prosesində əhali də yaxından iştirak etməlidir. Dağıdılan abidələrin əvvəlki görünüşünü tam əks etdirən fotolar, hər hansısa tarixi əşyalar bugün bərpa prosesində önəmli rol oynaya bilər.